Qənimət bəy, tamamilə haqlısınız. Həqiqətən də beynəlxalq təşkilatlar nə deyir desin, hələ ki bu günə qədər Rusiyanın dövlət başçısı Vladimir Putin bütün istədiklərini hələ də həyata keçirməkdədir. Bu gün də Ukrayna ərazisində 600 min nəfərlik Rusiyanın işğalçı ordusu var və qeyd elədiyim kimi artıq Rusiya işğalı altında olan ən böyük Ukrayna şəhəri Donetskin yaxınlığındakı Avdiyevka şəhəri də Rusiya tərəfindən işğal edildi. Avdiyevka uğrunda döyüşü Rusiya ordusu oktyabr ayından başlamışdı. Demək olar ki, 5 aydır döyüş gedirdi. Müharibədən əvvəl 30 min nəfərin yaşadığı bu kiçik şəhərin uğrunda 5 aylıq döyüşdən və çoxsaylı itkilərdən sonra oradakı Ukrayna qarnizonunun həyatına təhlükə yarandı ki, mühasirəyə düşə bilərlər. Ona görə də o mühasirə təhlükəsini aradan qaldırmaqdan ötürü Ukrayna komandanlığı artıq şəhəri boşaldı. Amma gərəyi nə olur olsun, bəhanəsi nə olur olsun, fakt budur ki, daha bir şəhər Rusiya tərəfindən işğal olundu. Və tamamilə haqlısınız ki, əlbəttə ki, bütün bunun səbəbi Rusiyanın deməli, agresiv hücumları qarşısında Ukraynanın yaxşı müdafiə olunmamağıdır. Baxın, ötən il oktyabr ayından tamamilə həmrəyəm sizinlə ki, ABŞ Konqresində əslində bütün demokratik dünyaya utanc gətirən mənasız müzakirələr gedir. ABŞ-dakı iki partiyanın daxilində gedən hakimiyyət uğrunda mübarizə ona gətirib çıxarıb ki, ötən ilin oktyabrında administrasiyanın Ukraynaya ayırmaq istədiyi 60 milyardlıq yardım paketi hələ də fevral ayının 16-sına qədər ayrılmıyor. Baxın, nə qədər böyük zərbədir Ukraynaya. Bu müddətin ərzində Ukrayna nə qədər çoxsaylı resurslardan, silahlardan, sursatlardan məhrum olub. Yaxud elə Avropa ölkələrinin özündə nə qədər böyük ləngli edildi. Vaxt vardı müharibənin əvvəlində, hətta tank verməyə, zirehli texnika verməyə belə tərəddüd edirdilər. Nə qədər aylar apardı həmin o tankların, Leopard, Abrams tanklarının Ukraynaya verilməsi, o uzaq vuran raket sistemlərinin, özdə çox az sayda Storm Shadow'un, Scalp'un və başqalarının Ukraynaya verilməsindən ötürü bir il bəzən müzakirə apardılar. Əlbəttə ki, bunlar yanlışdır. Mən bir mənalı şəkildə bu yanaşmaları təqdir etmirəm, tənqid edirəm. Bunlar hamısı yanlışdır. Amma bilməliyik ki, əziz həmvətənlər, təəssüf ki, demokratiya belə işləyir də. Baxın, Rusiyada və başqa tək adam hakimiyyətlərində bir nəfər adam, hər yerdə də o bir nəfər adam nəyi, necə, nə vaxt eləməyi bilir. Onun deməli, əli qolu bağlı deyil. Məhkəmə hakimiyyəti ona problem yaratmır. Parlament ona problem yarada bilməz. Ətrafının nə həddindədir ki, onun mövqeyini mübahisələndirsin. Deməli, o bir nəfər adamlar istədikləri qərarları, istədikləri sürətlə qəbul edirlər. Və belə məqamlarda bizə elə gəlir ki, bəli, Rusiyadakı avtoritarizm, başqa avtoritar rejimlər daha effektiv işləyirlər. Çünki oradan qərar vermə və onu icra etmə mexanizmi çox sürətlidir. Bircə nəfər adamdır. O deyir və bir həftənin içində bütün mərhələlər keçilir. Amma qərbdə, demokratiyalarda qərar vermək çətindir. Əvvəla, o hökumətlərin hamısı xalq tərəfindən seçilir deyə, o hökumətlər məcburdular ki, öz qərarlarının legitimliyini təmin etmək üçün əvvəlcə ictimai rəyin razılığını alsınlar. İctimai rəyin razılığı olmadan, onu sakitləşdirmədən onlar bir qərar verə bilmirlər. Ona görə də baxın, həmin o Abrams, Leopard tanklarından F-16-lara qədər müasir silahların Ukraynaya verilməsi bu qədər çox vaxt aldı. Daxili auditoriya hazırlandı, hər şey ölçülüb, biçildi. Bunların hamısı var. Əlbəttə ki, Rusiya hakimiyyətinin daha böyük savaşa təhrik etməmək söhbəti də vardı. Mən bunu açığı çox da ciddi saymıram. Rusiyanın o potensialı yoxdur. Amma indi onlar bu məsuliyyəti üzərlərində hiss elədilər. Risk eləmək istəmədilər. Çünki çox yaxşı yaşayırlar. Bilirsiniz, bu da var. Çox yaxşı yaşayan insanlar həyatları ilə risk eləmirlər. Bizim kimi, o üçüncü dünya ölkələrində, onsuz həyatımızın bir dadı yoxdur və bizim kimi adamlar üçün bəlkə də risklər çox da böyük bir şey demək deyil. Amma onlar yaxşı yaşayırlar. Onlar həyatdan hər gün zövq alırlar. Onlar bir nəfərlərində ölməsini istəmirlər. Onlar üçün 3 nəfər Amerika əsgərinin ölümü böyük bir faciədir. Baxın, görün, yaxın şərqdə 3 nəfər Amerika əsgərinin ölünməsinə görə hansı cavablar atıldı, cavab addımları atıldı. Ona görə də
elbette ki demokratiyanın bu bir tırnağı arası fesadıdır ki, hem Avropada, hem Amerika'da kararlar bu kadar gec verilir. Bəli, ABŞ'daki karşılıklı bir-birini balanslaştırma siyaseti kongresle prezident hakimiyyatının arasında imkan vermir ki, prezident doğru bildiği kararları vaxtında kabul etsin. Bunların hamısı doğrudur ve bunun büyük bir təsiri var Ukrayna'nın hal-hazırda belə deyək, zayıflamasında, Avdiyevka'nın işgal olunmasında, Ukrayna'nın əks hücumunun arzu edilen nəticəni ortaya koymamasında, bunların hamısının təsiri var ve o cümleden hatta Ukrayna'nın özünün de demokratik olmasının təsiri var bu müharibədə Ukrayna'nın daha yaxşı səfərbər olunması için. Baxın, müharibə başlayandan sonra Rusiyada bir dəfə rəsmi, bir dəfə də qeyri-rəsmi səfərbərlik həyata keçir. Birində 300 min, o birində bu ilki il ərzində də müqavilə əsasında il ərzində 2023-cü ildə 500 min nəfər cəlb ediblər. Amma Ukrayna neçə aydır parlamentdə müzakirə aparır səfərbərliklə bağlı. Yox, o qanun elə olmaz, o insan hüquqlarına ciddi. Demək, oradan yayınanın banka hesabına həbs qoya bilməzsən. Hüquqi dövlətdir axı. Və xalqdan mandat almaq söhbəti var axı. Yəni görürsünüz, hətta Ukraynanın özündə, hansı ki mövcudluq müharibəsi aparır, orada belə səfərbərliyi həyata keçirməkdən ötürü Zelenski hansı çətinliklərdən keçir? İndi bu dediklərimdən bu qənaət yaranmamalıdır ki, deməli, demokratiyalar müharibə şəraitində özünü doğrultmur, avtoritar rejimlərin daha effektiv müharibə aparmaq şansı var. Eğer kimsə bu qənaətə gəldisə yanılır. Çünki indi ardı var axı. Baxın, bəli, müharibə uzanıb. Avropa Birliği və ABŞ bu müharibədə Rusiyanın məğlubiyyətinə nail olmaq istəyir, amma öz xalqlarının həyat səviyyəsinin azalması bahasına yox. İstəmirlər ki, öz xalqlarının həyat səviyyəsi aşağı düşsün. Deməli, elə balanslı şəkildə bu siyasəti aparmaq istəyirlər ki, həm Ukrayna məğlub olmasın, sonda Rusiya məğlub olsun, amma həm də məsələn Almaniyanın, nəbun Fransanın, Böyük Britaniyanın xalqın həyat səviyyəsində əhəmiyyətli şəkildə pisləşmə olmasın. Nəinki özünün əskəri ölməsin. Hətta həyat səviyyəsində də, iqtisadi inkişafında da ciddi bir geriləmə istəmirlər. Çünki hökumətlər xalqlardan asılıdır. Ona görə belə asta-gəl hərəkət edirlər. Amma nəticə etibarilə vəziyyət heç də belə deyək ki, pis deyil, ümitsiz deyil, çox əksinə çox perspektivlidir. Çünki bu arada ABŞ-da kongresdə yaranmış bu tərəddüdlər Avropa Birliyinin üzərinə daha böyük məsuliyyət götürməyə səslədi. O necə deyirlər, o hər pis işin yaxşı tərəfi yoxdur. Bəlkə də Amerikanın biraz ayağını sürməsi yaxşı oldu ki, Avropa Birliyi üzərinə daha böyük məsuliyyət götürdü. 50 milyard avroluq yardım haqqında artıq Avropa Birliyinin qərarı var. O cümlədən konkret bu il üçün 2024-cü il üçün 21 milyard dollarlıq silah verəcək Avropa Birliyi ölkələri Ukraynaya. Və o cümlədən artıq daxili qərarları var ki, Rusiyanın dondurulmuş vəsaitlərinin qazancları hamısı yönəldiləcək Ukraynaya. Baxın, çox müxtəlif sahələr üzrə konkret qərarlar verilib. Artilleriya qurğuları ilə və onun demək sursatları ilə, mərmiləri ilə təmin olunması üçün ayrıca bir koalisiya yaradılıb. F-16'larla bağlı ayrıca bir koalisiya yaradılıb. Axırıncı demək Ramstein görüşündən sonra 2 gün bundan öncə artıq başqa bir koalisiya yarandı ki, bu pilotsuz uçuş aparatlarının koalisiyası yarandı və indi Böyük Britaniya və Latviya başda olmaqla o koalisiya il ərzində Ukraynaya 1 milyon təsəvvür edirsiniz, 1 milyon ədəd pilotsuz uçuş aparatları, döyüş silahları verəcəklər. Amma pilotsuz, deməli pualar 1 milyon ədəd. O cümlədən hal-hazırda Ukraynada çatışmayan həmin o 155 millimetrlik artilleriya mərmilərinin istehsalı çox sürətlənib, artıq Almaniyanın nəhəng zavodları işə düşüb, Rheinmetall ayrıca zavod düşür, məxsusi olaraq Ukraynanın silah təhsilatını özlərinə götürməkdən ötürü. Ukraynanın öz ərazisində çox ciddi zavodlar tikilir. İsveçlə Ukrayna birlikdə zirehli döyüş maşınları istehsalına başlayacaqlar. Almaniyanın Rheinmetall şirkəti ilə Ukrayna birlikdə Leopardların həm təmiri, həm istehsalına başlayacaqlar Ukraynanın ərazisində. Ukraynanın ərazisində hava hücumundan müdafiə sistemlərinin istehsalı başlayacaq. Yaxın zamanlarda təsəvvür edirsiniz,
Ve o cümleden bütün başka silahlarla bağlı çok büyük koalisyalar formalaşır. Ve nihayet ABŞ'da artık yaxşı haberler de gelir. Artık bilirsiniz ki, Senat'dan Ukrayna'ya 60 milyard dollarlık yardım paketi keçib. Hem de elə belə keçmiyib. Deməli 60 səs lazım idi, ama 70 səslə keçib. Yani ilk mərhələdə bu yardım paketinə etiraz edən Respublikaçı senatorlardan 20 nəfəri artıq yardım paketinin lehinə səs verir. Kongresdən bu qərarın keçməsi üçün o qədər səs heç tələb olunmur. Orada səhv eləmirəmsə 6 nəfər əgər cəmi Respublikaçılardan səs versə bu qərarı keçirmək olar. Əgər senatda 20 nəfər səs veribsə, deməli orada da bu mümkün olacaq. Və ən nəhayət, əslində hesab edirəm ki, Aleksey Navalny'nin öldürülməsi bütün dünyada, o cümlədən ABŞ'da Ukraynaya dəstəklə bağlı tərəddüdləri aradan qaldıracaq. Təsadüfi deyil ki, məhz bu günlərdə deməli ABŞ Kongresinin spikeri Johnson'un, hansı ki, məsələn bu yardımların ləngidilməsində önəmli bir rolu vardı. Onun da açıqlaması gəldi ki, biz Ukraynaya dəstəyi artırmalıyıq. Təsəvvür edirsinizmi? Gözümüzün qarşısında hər şey dəyişir. Beləliklə, biraz ləngiməklə olsa da nə baş verəcək? Yaxın zamanlarda ABŞ-dan da 60 milyard dollarlıq yardım paketi qərarı çıxacaq. Beləliklə, Avropa Birliyinin 50 milyard avroluq yardım paketinin üzərinə bu da gələcək. İndi onu da bilirsiniz ki, Almanya bir ildə demək olar ki, 2 dəfə artırıb öz yardımlarını 4 milyard avrodan, demək ötən il, bu il qaldırıb onu 7 milyard avroya. Bunların hamısı konkret olaraq müasir silahlar şəklində gəlib Ukraynaya çatacaq və döyüş meydanda vəziyyəti dəyişəcək. Müasir silahlar veriləcək Ukraynaya. Ukraynaya artıq uzaq məsafələri vuran silahların verilməsi ilə bağlı tərəddüdlər də başa çatır. Bu sahədə də böyük dəyişiklik olacaq və nəhayət, yaxın aylarda artıq Ukrayna savaşda F-16'lardan istifadə edəcək. Və Rusiya mənbələri deyir ki, mən qərb mənbələrinə deyim, istinad eləmirəm. Çünki qərb mənbələri hələlik yalnız 70 ədəd F-16'nın Ukraynaya verilməsini təsdiq edirlər. Amma Rusiya mənbələri deyir ki, azı 150-300 arası olacaq bu F-16'ların sayı. Ruslar özü belə deyirlər. Yəni artıq Rusiyanın ekspertləri özü qəbul edirlər ki, ABŞ Kongresindən də qərar çıxacaq, Avropa Birliyindən çıxıb daha da artacaq. Sonra bunların bir ümidləri vardı ki, ABŞ-ın və Avropa Birliyinin hərbi sənaye kompleksi gec işə düşüb, güya o da işə düşəcək. Biraz əvvəl danışırdım ha ki, demokratiyanın təsadüfləri. Bəli, baxın, məsələn, Almaniyada hansısa bir zavod tikilməlidir. Tutaq ki, hansısa silahların və onun məmulatlarının, mərmilərinin istehsalı üçün. O yerli demək, onlarda demək federal ölkədir də bilirsiniz Almanya. Yerli dövlətlər var. Həmin o yerli dövlətin də razılığı olmalıdır burada. Çox böyük yüksək ekoloji standartlar var. Bir də görsən hər şey hazırlanır, ekoloji standartdan keçmədi, qaldı, çətinlik yarandı. Bir də görsən hansısa büdcə komissiyası mani oldu. Mediada bir kampaniya getdi, bir də görsən böyük bir zavodun açılışı mani oldu. Baxırsınız nə qədər çətindir. Amma əziz həmvətənlər, biz bu mərhələdə gəlin, deməli, Böyük Britaniyanın əfsanəvi baş naziri Churchill'i xatırladaq ki, hər biriniz bilirsiniz o sitatı, demokratiyadan çətin idarə etmə yoxdur, amma ondan yaxşısı da yoxdur. Çünki gəlin nəticəsinə biz baxaq. Bəli, bütün o tək adam hakimiyyətlərin bir müddət meydan sulasalar da mütləq tarix səhnəsini tərk edəcəklər və özlərindən sonra da ünvanlarına lənətlər yağdırılacaq. Amma lənk hərəkət eləsələr də, müəyyən qərarları gec versələr də, nəticə etibarilə dünya demokratiyası bu müharibədə də qalib tərəf olacaq. Ukraynanın müstəqilliyi də qorunacaq. Ukraynanın NATO-Avropa Birliyi perspektivi də reallaşacaq. Rusiyanın imperiya arzuları puç olacaq. Rusiyanın o işğalçı ordusu Ukrayna çöllərində məqlub olacaq və Rusiyaya gözünü dikmiş bütün avtoritar rejimlərin hamısı o gözü çıxan qardaşlarından dərs almış olacaqlar. Ona görə də heç, belə deyək, təlaşlanmayın. Bəli, demokratiya çətin işləyir, gec işləyir, ləng işləyir, amma ondan yaxşı idarə etmək yoxdur və sonda qalib demokratiya olacaq.